Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin növbəti buraxılışı efirdədir. Studiyamızın bugünkü qonağı Ümumi Cərrah Abbas İmanovdur. Mövzumuz isə ginekoloji xəstəliklərdən biri olan uşaqlığın sallanmasıdır. Doktor, xoş gördük sizi. Sağ olun, xoş gördük. Necəsiz? Təşəkkür, yaxşı. Sizinlə ilk görüşümüzdür. Ümid edirəm ki, bunun davamı olacaq. İnşallah, sağlıq olsun. Uşaqlığın sallanması haqqında bizə biraz məlumat verərdiniz. Nədir, hansı yaş qruplarını əhatə edir? Bugünkü mövzumuz uşaqlığın sallanması, prolapsus genitalis, uşaqlığın düşməsi və yaxud tibbi praktikada daha çox aralığın yırtığı kimi bəlli olan bir xəstəlikdən bəhs edəcəyik. Bu xəstəlik adətən yaşlı qadınlarda, yəni xüsusən də 60 yaşdan yuxarı daha çox təsadüf olunur. Bunun da bir növ səbəbi postklimakterik periodda, menopauza dövründə orqanizmdə gedən həm hormonal dəyişiklik, estrogen səviyyəsinin aşağı düşməsi, həmçinin mübadilə pozğunluğu və kollagenaz sistemin aşağı olması hesabına toxumalarda tonusun, özürlüyün, elastikliyin aşağı düşməsi nəticəsində kiçik çanaq orqanlarında, xüsusən də ginekoloji orqanlarında yer dəyişmə baş verir ki, bu da uşaqlıq sallanmasına, uşaqlıq boynu, uşaqlıq cismi və uşaqlıq yolu ayrıqda və kombinə olmuş halda sallanma vəziyyətini gətirib çıxarması ilə nəticələnir. Bu xəstəlik Avropa və inkişaf etmiş ölkələrdə, xüsusən Amerikada göstəricilərinə görə, statistik göstəricilərə görə daha yüksək yəni göstəricilər var. Ümumilikdə ömür boyu, yəni əməliyyat olan, ginekoloji əməliyyat olan hər 10 qadından biri uşaqlıq sallanmasına görə əməliyyat olur. Residiv uşaqlıq əməliyyatlarından sonra isə təxmin 30-35% təşkil edir. Avropa ölkələrində bu statistik göstəricinin yuxarı olma səbəbindən biri tibbi sığorta ilə əlaqədardır. Yəni tibbi sığortanın olması, orada vaxtında pasientlərin həkimə müraciət olunması, diaqnostikanın erkən aparılması və müalicənin aparılması hesabına yüksəkdir. Amma bizdə müraciət edən pasientlər adətən gecikmiş fazada, 3-cü, 4-cü mərhələdə müraciət edir. Bu da nə vaxt ki, onların əmək və həyat fəaliyyətinə təsir göstərir, o zaman müraciət edirlər və geniş həcmli cərrah əməliyyata ehtiyac olur həmin dövrdə. Doktor, xəstəliyin hansı kliniki əlamətləri olur? Pasientlər nədən şikayət edirlər? Əsas kliniki əlamətlər xəstəliyin 4 mərhələsi var və bu mərhələyə görə fərqli əlamətlərin özünü göstərir. İlkin əlamətlər demək olar ki, pasientdə ciddi həyatı və yaxud da əmək qabiliyyətini təsir göstərmir. 2, 3, 4-cü mərhələlərdə artıq bir çox kliniki əlamətlər özünü göstərir. Pasientlərin ilk şikayəti uşaqlıq yolunda yad cismin olma hissi, eyni zamanda ilkin dövrlərdə sidik ifrazı ilə bağlı, sidik ifrazının çətinləşməsi, az-az qırıq-qırıq getməsi, ləngiməsi və son halda çətinliklə sidik ifrazının olması, defekasiyanın çətin olması və xəstə özü uşaqlıq yolundan qabarmış bağırsağı öz yatağına itələyərək, yəni defekasiyanı başa çatdırır. Yəni bu kimi şikayətlərlə özünü göstərir və bundan başqa qarnı aşağı niyasında ağrı, belində ağrı kimi şikayətlər olur. Və ən öndə, 3-cü, 4-cü mərhələdə artıq yad cismin, aralıq nahiyyədə yad cismin olması, əllənməsi və s. belə əlamətlərlə yəni pasient müraciət edir. Ağrılaşmış hallardan biraz söz açardıq. Ağrılaşmış hallar, demək, yenə pasientin həkimə müraciətindən asılıdır, onun mərhələsindən asılıdır. Əsas ağrılaşmalar vaxt keçdikcə orqanizmdə geri dönməz proseslər baş verir toxumalarda və 3-cü, 4-cü mərhələdə artıq uşaqlıq yolu və yaxud da uşaqlıq boynu, uşaqlıq cismi önə qabarmış vəziyyətdə olduğundan asanlıqla mikrotravmalar olur. Uşaqlıq boyunda eroziya, xora, hipertrofiya baş verir və bu da həmin orqanda, həmin toxumalarda hər hansı bir onkoloji prosesin başlanmasını gətirib çıxarır və həyatı vacib bəzi funksiyaların, əmək qabiliyyətinin düşməsi, digər somatik xəstəliklərin problemlərin yaranmasını gətirib çıxarır ki, bunda vaxtında profilaktikası müalicəsi aparılarsa bu qədər yəni təsir olmaz.
Xəstəliyin hansı diaqnostik müayinələri olur? Demək, diaqnostik müayinə ilkin olaraq obyektiv müayinədən başlayır. Pasiyent həkimə ilk müraciət edəndə ilkin obyektiv müayinə baxış, pervaginum müayinədən başlayır. Ginekoloqların baxışı məsləhət olunur. Bu zaman həm vizual görüntü, həmçinin bimanual iki əllə müayinə aparılır. Eyni zamanda digər orqanların, ginekoloji orqanların və somatik hər hansı xəstənin olması üçün digər müayinələr də aparılır. Burada zərurət olduğu halda kolposkopiya, uşaqlıq boyunun vəziyyəti, lazım gələndə orada müxtəlif testlərin aparılması, biopsiyanın götürülməsi, eyni zamanda ultrasəs müayinə mütləqdir, kompüter tomografiya aparılır. Bəzi hallarda zərurət olduqda əməliyyatın həcmini və kiçik çanaq orqanlarında aralıq əzərlərinin vəziyyətini dəqiqləşdirmək üçün maqnet rezonans tomografiyanın aparmasında ehtiyac duyulur. Doktor, müalicə nədən ibarətdir? Demək, müalicə pasiyentin müraciət etdiyi dövrdə onun xəstəliyinin mərhələsindən asılıdır. İlkin mərhələdə, birinci, ikinci mərhələdə adətən pəhriz təyin olunur. Masaj, ginekoloji masaj, fizioterapevtik müalicələr təyin olunur. Eyni zamanda kiçik qan aralıqda, ginekoloji orqanlarda qan dövranını yaxlaşdıran bir sıra preparatlar təyin olunur. Bu bir və gimnastik hərəkətlər, hansı ki, aralıq əzərlərinin, qarın boşluğunda kiçik çanaq əzərlərinin funksiyasının bərpa olunmasında, tonuslaşdırılmasında belə vasitə təsir olur. Yox, üçüncü, dördüncü mərhələdə pasiyentdə ciddi narahatçılıqlar var. Həm yad cisim olma hissi, uşaqlıq boyunun uşaqlıqla bir yerdə qabarması, CD kisəsinin qabarması, sistoseli, yəni düz bağırsağın qabarması, rektoseli. Bu kimi narahatçılıqlar olur ki, bu da qeyd etdiyimiz bayaq həm CD ifrazının, həm defekasiya aktında problem yaradır və əmək qabiliyyətinə bilavasitə təsir edir. Bu səbəblə də cərrahə müdaxilə ehtiyac olur. Cərrahə müdaxilə adətən abdominal, yəni laparoskopikdə aparılır və vaginal aparılır əməliyyatlar. Daha çox sünnif verilir tam sallamalarda, indi onun haqqında məlumat verəcəyik təsnifatında. Sünnif verilir vaginal əməliyyatlara, çünki abdominal aparılan əməliyyatda uşaqlıq yolu divarında əməliyyat aparmaq imkanı olmur. Yalnız qarın boşluğundan ventrofiksasiyalar deyilən əməliyyat aparılır, yəni bağlar qısaldılır, uşaqlığın saxlayıcı strukturu sayılan bağlar, girdə bağdı, uşaqlıq olma bağıdır, açılan bağdı, hansı ki bunların qısaldılması, müxtəlif modifikasiyalarla uşaqlığa fiksasiyası, bağların aponevroza fiksasiyası, sintetik tor vasitəsilə uşaqlığın olma nahiyyə fiksasiyası kimi əməliyyatlar icra olunur abdominal. Uşaqlıq yolundan aparılan əməliyyatlara, demək, əgər biz pasiyenti qəbul edəndə bayaq qeyd etdiyimiz kimi geniş müayinə aparılır. Yəni həm ultrasəs müayinə, həm kompüter tomografiya lazım gələr, histeroskop, kolposkopiya aparılır və bunun histeroskopiya və bunun nəticəsində orqanizmdə hər hansı bir əlavə bir xəstəliyin olub-olunması müəyyən olunur. Yəni əgər bunun pasiyent müraciət edərkən tam sallama ilə yanaşır, uşaqlığında fibromioma varsa, adenomiozu və yaxud da endometrium polipi var və digər ginekoloji uşaqlıq xəstəlikləri varsa, onda vaginal subtotal və yaxud da toptotal histerektomiya aparılmaq zərurəti yaranır. Düzdür, burada pasiyentlərin yaş faktoru da öndədir, önəmlidir. Eyni zamanda uşaqlıq boyunu qabarmış vəziyyətdə olduğuna görə və orada eroziyada, dərin dəyişiklikdir, hipertrofiya olduğu üçün həmin əməliyyat zamanı, vaginal əməliyyatlarda yükləmək uşaqlıq boyunu, uşaqlıq yoluna mümkün olmur və o baxımdan uşaqlıq boyunun rezeksiyası 3-1 və 3-2 hissəsini götürmək zərurəti yaranır. Yəni bir sözlə, uşaqlıq yolunun ön və arxa divarında kalparafiya, ön kalparafiya CD kisəsi sərbəstləşilir, seyli qişadan yatağına salınır. Arxadan düz bağırsaqda, rektoseli zamanı həmçinin düz bağırsaq yatağına salınaraq defektin bərpa olunması aparılır. Ümumilikdə, yəni cərrahi əməliyyat aparılarkən bir növ pasiyentdə fərdi yanaşılır. Onun xəstəliyinə və hər hansı əməliyyat olunursa,
pasiyent üçün daha xeyirlisi olsun. Yəni, bir əməliyyatlə onda olan bir neçə problemin həllinə çalışılır və az travmatizasiya olsun. Tez bir zamanda pasiyent öz həyat və əmək şəraitinə qayıtsın. Problemin öncədən profilaktikası mümkün müdür? Yəni, belə bir problemlə üzləşməmək üçün hər bir qadın nələri bilməlidir? Profilaktika dedikdə qeyd olunan, bayaq sadaladığımız hər hansısa bir əlamət pasiyentlərdə olarsa, vaxtında həkim ginekoloqa müraciət etməlidir və həkim müayinə edir. Bunun pasiyentin xəstəliyin hansı mərhələdə olması müəyyən olunur və xəstəliyin yaradıcı, meyil-törədici səbəbi heç də əgər ginekoloji xəstəlik deyilsə, çünki burada indi faktorlar sadalanar, bu sadalanan faktorlar arasında somatik xəstəliklər də öndədir, xəstənin piylənməsidir, öskürəklə davam edən ağciyər xəstəliklərdir, xroniki qəbizlikdir, sidik kisəsinin bir çox xəstəlikləridir ki, bunlar da meyil-törədici faktorlara aiddir və nəticədə bu xəstəliklər də gətirib sonda uşaqlığın nisbi və tam sağlamasını gətirib çıxarır. Və vaxtında müayinə olunan, müalicə olunarsa və olduğu stadiyada saxlanar, tədricən artmasına və ağırlaşmasına gəlib çatmaz. Doktor, zəhmət olmasa keçək monitorun qarşısına, tamaşaçılarımıza ətraflı izah edək. Olur. Qeyd etdiyim simbolumuz uşaqlığın sallanmasıdır. Bu haqda indi növbəti slayt da gəlsin. Demək, bu yayılma haqqında yəni, müəyyən qədər məlumat verdik. Yəni, nə qədər geniş yayılması. Bizim ölkələrdə daha çox nisbətən statistik göstərici azdır və bu az olmanın səbəbini bildirmək yəni, yaxşı olar ki, yəni, çox pasiyenti müraciət eləyəndə artıq qeyd etdiyimiz kimi son 3-4 mərhələdə müraciət edir və həmin mərhələdə də gəlməsinin səbəbini soruşanda utancaqlıqla əlaqələndirir. Yəni, ailədə həyat yoldaşına və yaxud da digər ailə üzvlərinə bildirə bilmir ki, bunda belə bir problem var, özündə bu kompleks olsa da, narahatçılıq olsa da, ta nə vaxt ki gəlir, bunu həyat və əmək qabiliyyətinə təsir göstərir, onda məcburi zərurətdən müraciət edir, kiməsə gətirir müraciət edirlər və baxırıq, həqiqətən də ciddi fəsadlaşmış və yaxud da fəsadlaşmamış mərhələdə gəlib yəni bizlərə müraciət edirlər. Növbəti slaytımız zəhmət olmasa. Demək, təsnifatıdır. Bu, yəni, uşaqlıq sallanmasının hansı formaları olur, hansı formalarda rast gəlinir. Birinci, uretroselidir, yəni CD kanalının sallanmasıdır. Bu mərhələdə müraciət edən pasiyentlərdə əsas CD-yi saxlaya bilməmək kimi və yaxud da ki, ilkin müraciətdə az-az tez-tez CD-yə getmə əlamətlərlə özünü göstərir və şikayətlər bundan ibarət olur. Sistoseli CD kisəsinin qabarmasıdır və CD ifrazının çətin olmasıdır, ləngiməsidir. Uşaqlığın tam prolapsı və yaxud da natamam nisbi prolapsı, yəni sallanması bu uşaqlıq yolundan tam xaricdə yad cisim kimi görünür və yaxud da görünmür, yəni bu vəziyyətlərdir. Eyni zamanda rektoseli düz bağırsağın sallanmasıdır. Eyni zamanda dəqiqləşdirilmiş və digər formalı uşaqlıq sallanmalar da var ki, bu da keçirilmiş əməliyyatlardır, yəni residiv olan uşaqlıq sallanmalarıdır. Həmçinin doğuşdan sonra aralıqda defekt olur və bunun hesabına sonraki müddətdə pasiyentlərdə ya qəbizlik olur, ya ağır fiziki işdən uzun müddət istifadə edir və bu fonda yaranan bir ağırlaşma kimi, yəni təsnifat kimi özünü göstərir. Doktor, yeri gəlmişkən sizdən soruşmaq istəyərdim ki, xəstələr, pasiyentlər, istər qadınlar, istər bəylər Azərbaycanda xəstəliklərinə qarşı, sağlamlıqlarına qarşı məsuliyyətlidirlərmi? Bəli, bu bizdə, bizim ölkədə ümumiyyətlə yəni, bir aktual problem kimidir. Yəni, ilkin əlamətlərlə çox nadir hallarda təsadüf, yəni həkimə müraciət olunur. Ümumi, yəni tək bir xəstəlik demirik, həm cərrahi, həm qeyri-cərrahi, konservativ müalicə tələb edən terapevtikdir, urolojidir, ginekoloji və s. Yəni, bütün növ xəstəliklərə aid etmək olar ki, yəni, vaxtında müraciət olunmur. Bunun da bir çox səbəbi həm biganəlik kimi demək olar öz sağlamlıqlarına qarşı. İkinci bir reallıq var ki, məsələn, tibbi sığorta bizdə
olmadığına görə, yəni bu biraz problem kimi bizdə qalmaqda davam edir. Amma hal-hazırda son vaxtlar belə aparla maarifləndirilmə sayəsində müəyyən bir məlumatlar verilir. Xəstəliyin fəsadları, ağırlaşmalar haqqında geniş mövzularda danışılır və bu hər hansısa bir qeyd olunanlarda nəsə götürülür tamaşaçılar tərəfindən və bu şikayətlərin biri üzərində artıq həkimə müraciət edir və klinikada pasient müalicə qəbul olunarkən ona hər tərəfli yanaşılır. İndi hal-hazırda tək bir xəstəliyə görə deyil, ümumi müayinə aparılır və ümumi müayinə hesabına onun həkimə müraciət etdiyi həkim ixtisasına uyğun olmayan digər xəstəliklər də aşkar olunur və yönləndirilir hansı istiqamətdə lazımdır. Bəzən bir əlamət başqa bir xəstəliyin əlaməti kimi özünü göstərə bilər. Çünki xəstəlik əlamətləri bir-birinə oxşaya bilər. Adi bir, hər bir xəstəliyin ortaq 17-yə yaxın klinika əlamətləri var. Halbuki bu infeksiyon və yaxud da qeyri-infeksiyon, cərrahi və qeyri-cərrahi xəstəliklərdə də yəni özünü göstərir və bir şikayətlə bir xəstəliyin diaqnozunu qoymaq mümkün deyil. Ona görə də o xəstə biz qeydiyimiz hər hansısa bir şikayətlə gəlib müraciət edir və biz onu müayinə edirik. Biz düşündüyümüz xəstəlik yox, başqa bir problemlər də ortaya çıxa bilir. Və nəticədə geniş müayinələr, müalicələr aparılır, ixtisaslaşdırılmış kadra yönəldilir. Lazım müayinə və müalicə aparılıb, sağlamlığı üçün nələr lazımdırsa olunur. Doktor, qayıdaq mövzumuza, uşaqlığın sallanmasına. Bu xəstəlikdə necə? Aldadıcı əlamətlər varmı? Yəni, hansısa simptomlar xəstələri, pasientləri aldada bilərmi? Bəli, əlbəttə ki, qeyd etdiyimiz kimi bu əlamətlərin hər hansısa biri tək ginekoloji yox, somatik xəstəliyin də klinika əlamətləridir. Yəni, uşaqların qonşu orqanları öndən sidik hissəsi, arxada hissədə düz bağırsaqdır və eyni digər toxumalardır. Bunların hər hansısa bir xəstəliyin əlaməti qonşu orqanda da özünü göstərə bilir. Dediyimiz uşaqlıq sallanmasının xarakterik əlamətlərdən dizurik əlamətlərdir, yəni sidik ifrazının pozulması əlamətləri. Ola bilər, sidik hissəsinin özünün problemi ola bilər. Sistit olar, sidik hissəsinin divertikulu, polipi və yaxud da ki, digər sidik hissə daşı ola bilər. Və yaxud da qəbizlik, defekasiya aktının çətin olması, bu yoğun bağırsağın, ümumiyyədə bağırsaq problemlər ola bilər. Və bu fonda da defekasiya aktının çətinləşməsi ola bilər. Yəni, ola bilər ki, həqiqətən pasientdə müraciət edərkən həm uşaqların tam sallanması, sistosili rektosili var, həm də yanaşı olaraq yoğun bağırsaqda və yaxud da ki, sidik hissəsində ciddi başqa xəstəliklər var. Halbuki bunun problemi daha çox sidik hissəsi və yaxud da yoğun bağırsaqda və yaxud da qarın boşluğunda olan hər hansısa bir orqanın digər xəstəliyidir. Və müayinə olunub, diaqnoz təsdiq olunandan sonra müvafiq müalicə aparılır və xəstənin klinik əlamətləri yaxşılaşdırılır. Və bunun o uşaqlıq sağlamasının ikinci mərhələsi bu vəziyyətdə olduğunu saxlanması üçün müəyyən məsləhətlər verilir və müalicəsində qeyd etdiyimiz kimi müəyyən masajdır, fizioterapevtik müalicələrdir, qan dövranı yaxşılaşdırıcı müayinələrdir, müalicədir, gimnastik hərəkətlərdir, idman növləridir, təyin olunur. Və o mərhələdə də qalır, artıb 3-cü, 4-cü mərhələ gəlib çatmır və gələcəkdə də bir əməliyyətə bəzən ehtiyac olmur. Yəni, əhəmiyyəti böyükdür. Doktor, burada mən görürəm uşaqlığın sallanmasının dərəcələri. Biraz bunlardan bizə izah edərdiniz. Demək, dərəcələrin klinik əhəmiyyəti, yəni həkim üçün klinik əhəmiyyəti var və eyni zamanda bu dərəcəyə görə pasientlərdə olan narahatçılığa görə əhəmiyyəti var. Bu 4 dərəcə müəyyən olmuşdur. Birinci, normal anatomik vəziyyətdir ki, uşaqlıq kiçik çanaqdadır, fiksə olunmuş vəziyyətdədir, ona əyilmiş vəziyyətdədir. İkinci, görürük ki, birinci dərəcəsində uşaqlıq nisbətən yer dəyişibdir, uşaqlıq yol istiqamətdə və burada bağ strukturunu və aralıq nahiyyənin olan əzəllərin müəyyən qədər yetərsizliyi hesabına olur. İkinci dərəcə artıq uşaqlıq boynu, uşaqlıq yolunun təxminən 1-2 cm gələcək hissəsindədir. Üçüncü, dördüncü dərəcə tam xarici cinsiyyət üzvü, dördüncü dərəcə artıq bayra qabarmış haldadır. Və bu ağırlıq dərəcəsi getdikcə,
təsnifatın artdıqca, xəstənin klinik əlamətlərinin də qabarması, narahatçılığın artması özünü göstərir. Birinci, ikinci dərəcədə heç bir yəni, ciddi narahatçılıq olmur, sadəcə müayinə zamanı aşkarlanır. Və yaxud da ola bilər, diskomfort olar, və yaxud da dizurik əlamətlər ola bilər, pasient müraciət edər, digər bir xəstəliyin müayinəsi üçün təsadüf aşkar ola bilər. Üçüncü, dördüncü dərəcə artıq pasientlər mümkün olmur ki, bunu hiss eləməsinlər, bilməsinlər. Ən azından bu görünür və əllə müayinə olunan vəziyyətdir. Doktor, əyləşək, söhbətimizi davam eləyək. Olay. Doktor, mən istəyərdim ki, bir daha siz xəstəliyin kliniki əlamətlərini vurğulayasınız ki, biz tamaşaçılarımıza yenidən bunu göstərək ki, hansısa bir əlamətlərə rast gələndə həkimə müraciət eləsinlər. Əlamətlər qeyd etdiyimiz kimi, dizurik əlamətlər, yəni CD ifrazının problemi, böyük barə getmə, defekasiya zamanı, uşaqlıq yolundan nəsə, yad bir cismin qabarma hissi, eyni zamanda aralıq nahiyədə, qarın aşağı nahiyəsində, kiçik çanaq nahiyədə daimi ağırla, gücənmə hissi, doğuşa xarakteri qısancılar ara bir olması, ağrının bel nahiyyə, budun dib hissəsinin iradiyasiyası kimi əlamətlər olur. Bu əlamətlərin hər hansı biri olarsa, həkim ginekologlarına müraciət edə bilərlər. İlkin müayinə aparırlar, müayinə nəticəsində əgər zərurət bilərsə, digər müayinələrə gedər, pasient kapaskopiya mı olar, ultrasəs mi olar, xəstəliyin hansı mərhələdə olması, nə vəziyyətdə olması, bunun ginekoloji və yaxud da ki, somatik xəstəlik fonunda əmələ gəlməsi bəlli olar, müəyyən olar və o istiqamətdə ya ginekolojinin müalicə və yönləndirilir cərrahi müalicəyə və yaxud da ki, terapevtik müalicəyə. Çünki qeyd etmək lazımdır ki, bu xəstəliyin əmələ gəlməsindən bir səbəbi də məsələn, hündür boyluqdur, piylənmədir, qarın daxili təzyiqi artıra biləcək hər hansısa bir səbəblərdir. Bu səbəblərə düzü piylənməni qeyd edirsək, meteorizmdir, istənilən bir bağırsaq problemidir, CD kisəsində olan problemlərdir, tez-tez gedib CD-yə gücənmə hissidir. Yəni, bu cür xəstəliklər də gətirib çıxarır. Yəni, zəmələn, xroniki bronxiti var pasientin və daimə öskürək hesabına, diafragmanın gərilməsi hesabına qarındakı təzyiq artır və bu da çanaq orqanlarında qeyd olunan problemə gətirib çıxarır. Ən önəmli birə biləcəyimiz məsləhət odur ki, klimakterik periodda və postmenopauza dövründə heçsə qadınlar deməsinlər ki, menopauza dövrüdür, artıq heç bir problem olmayacaqdır. Xeyr, əksinə, həmin dövrdən sonra həkimlə daha çox həkim ginekologunla kontakta olmalıdır, müayinələrdən keçməlidir, ən azı ildə 1-2 dəfə. Çünki həmin dövrdə, bayaq qeyd etdiyimiz kimi, estrogen hormonu səviyyəsinin aşağı düşməsi eyni zamanda mübadilə pozulmasına gətirib çıxarır. Həm qalxanvari vəzin funksiyasının pozulması, bu da mübadilə pozulmasıdır ki, nəticədə toxumalarda həm mikroelementlərin, həm makroelementlərin və zülal, amin turşulan çaşmaz hesabına destruktiv dəyişikliklər yaranır. Bu da bir növ gətirib belə bir problemlərə çıxarır. Ona görə də vaxtında müraciət etmək bir növ onların gələcəkdə daha bir ağır fəsadların yaranmasının qarşısını almasında önəmlidir. Doktor, mən minnətdarlığımı bildirirəm sizə. Studiyamıza gəldiyinizə görə, suallarımızı ətraflı cavablandırdığınıza görə çox sağ olun. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Asosiasiyasının üzvü EOLAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Xoş
Xroniki ağrılar gündəlik həyatımızın keyfiyyətini aşağı salan problemlərdəndir. Bu xroniki ağrılar sırasında bel ağrıları xüsusi yerlərdən birini tutur. Yəqin ki, tamaşaçılar razılaşar ki, elə bir insan yoxdur ki, həyatının müxtəlif dövrlərində beli ağrımasın. Bel ağrısı gündəlik həyat keyfiyyətimizi kəskin salmaqla yanaşı, bizim iş görmə qabiliyyətimizi də sıfıra indirir. Və bu baxımdan da bu tipli ağrılar təkcə tibbi yox, həm də sosial problemlər sayılır. Dünyada hesablamalar göstərir ki, ildə milyonlarla xərc məhz xroniki bel ağrılarından itirilir, sərf olunur. Və bu bel ağrıları gündəlik həyatımızda nələrlə daha çox daxil olur? Bəzən görürük ki, biz gündəlik həyatda, məsələn, ağır işlərin görülməsi, uzun müddət küləkdə olma, yatağın uyğun şəkildə olmaması, müxtəlif hesablanmamış hərəkətlər və s. bu ağrıların intensivliyinin daha da tez-tez olmasına gətirib çıxardır. Ancaq bütün bunlar, tək bunlarla bitmir bel ağrılar. Bel ağrıları ümumiyyətlə, mürəkkəb patologiyadır, mürəkkəb bir sindromdur və 100-dən çox xəstəlik bu ağrılara səbəb ola bilir. Bu baxımdan da bel ağrılarının adətən biz müalicəyə başlamazdan əvvəl düzgün diaqnozun qoyulması olduqca vacibdir. Və xüsusən də bel ağrısından əziyyət çəkən insanlarda müayinədə səbəb həm edəcəyimiz işləri müalicəni müəyyənləşdirməkdən ibarətsə də bir məsələ də ondan ibarətdir ki, bel ağrılarına səbəb olacaq çox təhlükəli xəstəliklər vardır. Bunların araşdırılması və aydınlaşdırılması lazımdır. Xarici ədəbiyyatda bunlara red flag deyirlər, qırmızı bayraqlar olaraq adlandırılır. Məsələn, bir sıra onkoloji problemlər, metastazlar bel ağrılarına səbəb ola bilər, bir sıra hematoloji problemlər bel ağrılarına səbəb ola bilər, bir sıra infeksiyon problemlər səbəb ola bilər və bunların nəzərdən qaçırılması sabah üçün həyatı təhlükəli problemlər ortaya çıxarda bilər. O baxımdan birinci olaraq bu təhlükəli məsələlər aydınlaşdırılır. Bunlar ortada yoxsa digər revmatik problemlər və s. bunlar aydınlaşdırılır. Bundan sonra artıq bel ağrılarının, həqiqi xroniki bel ağrılarının aydınlaşdırılması və müalicə və diaqnostika planlarının davam edilməsi mərhələsi başlayır. Bel ağrıları ümumiyyətlə patofizioloji mexanizminə görə əsasən 4 cür olur. Burada gördüyümüz kimi biz bel ağrısından əziyyət çəkən bir insanın duruşunu görürük. Burada ayağa yayılan bu ağrıları görürük. Burada ayrıca görürük ki, bir radikulyar simptomatika ilə müşahidə olunan bir bel ağrısını görürük. Və burada qeyd olunduğu kimi bel ağrıları patofizioloji olaraq 4 yerə bölünür. Bunlar mexaniki kompresyon, disfiksasyon, iltihabi və disemik olur. Biz gündəlik həyatımızda daha çox rast gəldiyimiz ağrılar əlbəttə ilk üç qrupa aiddir. Mexaniki ağrılar, insanlar burada nələri hiss edirlər? Ayaq üstə çox duranda bunlarda ağrı olur, uzun müddət oturanda bunlar ağrı hiss edirlər, önə əyilmək, nəsə qaldırmaq olduqca çətin olur. Disfiksasyon mexanizmi qoşulanda bu insanlarda bellə görürsünüz bir əyirlik hiss edirik, adamlar özünü düzəldə bilmir. Bir tərəfə əyilən zaman həmin tərəfdə daha çox ağır olur, amma əks tərəfə görürsünüz ki, rahat əyilə bilirlər. İstənilən zaman oturub durmaq çox rahat olmur. Arxaya və önə bükülmə hərəkətləri çox məhdudlaşır. Və iltihabi ağrılar vardır. İltihabi ağrılarda əsas əlamət, əsas önə çıxan əlamət sakitlik vəziyyətində ağrıların çox olmasıdır. Bu insanlar əksinə uzananda, dincələndə ağrılar başlayırlar. Gecə ağrıları bunlarda başlayır. Bəzi insanlarda isə bu mexanizmlərin bir neçəsi eyni vaxtda müxtəlif səbəblərdən baş verə bilər. Ancaq bel ağrıları sırasında xalq arasında qırıca adı ilə yayılmış fəqərə diski yırtıqları olduqca əhəmiyyətli yerlərdən biridir. Bu günləri biz digər istiqamətlərdən yox, məhz fəqərə diski yırtıqlarından qısaca danışmaq istəyir. Fəqərə diski yırtığı nədir? Ümumiyyətlə, bel necə təşkil olunubdur, hansı strukturlardan ibarətdir anatomik olaraq? Əlbəttə ki, bir karkas vardır, burada onurğadan ibarətdir. Onurğanın müxtəlif qoruyucu, amortizasiya, hərəkət funksiyaları vardır. Bu əzəllərlə möhkəm sarınmışdır, möhkəm əzəllərlə. Bu, deməli, fəqərlərin, bel fəqərlərinin arasından sinirlər çıxır, bu nahiyədə ciddi damar kərəfləri vardır və s. Və bu fəqərlər
iki cürə bir-birlə birləşirlər. Bir fasiyet oynaqlar vasitəsilə, bir də fəqərə diskləri vasitəsilə. Fəqərə disklərinin özünün isə quruluşunda burada hialin lövbələr, fibroz, həlqə, pulpoz, nüvə bunlar vardır. Və bu fəqərə diskləri arasında gərginlik artdıqda, məsələn, normalda deyək ki, fəqərə diskinin amortizasiya imkanları, elastikliyi elə bir dərəcədədir ki, o üzərinə düşən yükü saxlayır. Amma müəyyən andan sonra bu disklərdə gedən degenerativ dəyişikliklər elastikliyin azalmasına gətirir, çıxardır və üzərinə düşən yük ilə fəqərə diski müqaviməti arasında bir balans pozğunluğu yaranır və nəticədə fəqərə diskində bir cırılma baş verir. Və cırılma baş verdikdə pulpoz nüvənin axması baş verir və başlayır burada bir qabarıqlıq yaranmağa, hansı ki, fəqərə diski dəliklərindən çıxan yerdə həmin deməli qabarma başlayır siniri sıxmağa və siniri sıxma nəticəsində ayağa yayılan müxtəlif ağrılarla biz rastlaşırıq. Və burada gördüyünüz kimi bir neçə şəkil vardır və aşağı ətrafların müxtəlif nahiyələrinə yayılan ağrıları görürük. Bunlar məhz hansı səviyyədə, hansı sinirin sıxılmasına bağlı olaraq, L3, L4, L5, L5S1 buna bağlı olaraq müxtəlif lokalizasiyalarda ağrılar baş verir. Və biraz da davam etdə bu proses ağrılara bəzi digər əlamətlər də qoşula bilir. Bu əlamətlər sırasında xüsusən ayağın gücünün azalması, ayaqda keymə, bir elektrik vurması kimi bir hissiyatlar, bəzən hərəkətin məhdudluğu, bütün bunlar onu göstərir ki, fəqərə diski artıq həmin nahiyyə cavabdeh olan siniri yetərincə sıxır və insanın da həyatına böyük məhdudiyyət törədir. Və bu durumda hansı müalicə üsulları vardır? Burada insan fikirləşir, hansı müalicə üsulları? Əlbəttə ki, bu günləri həkimlər çox sayılı üsullar təklif edir. Biz televiziyadan, radioda müxtəlif üsullar eşidirik. Kitablar müxtəlif üsullar yazılır. Bel ağrısı olduqca çətin bir problem olduğundan tibbdə yarandığı tarixdən bu problemin çözülməsi istiqamətində müxtəlif yeni üsulların axtarışındadır. Bu sırada bir sıra bizim tanıdığımız üsullar var. Dərmanlarla müalicə. Dərmanlarla müalicə əsasən 2-3 qrup preparatlara sökənir. İltihab əleyhinə preparatlar, əzələ spazmını götürən preparatlar, miyar laksantlar deyilik, bəzi analgetiklər, ağrı kəsicilər vardır və digər köməkçi preparatlar. Amma bir sıra hallarda bunlar kömək edə bilmir. Onda nəyə müraciət edirik biz? Yanaşı olaraq fizioterapevtik proseduralar gərək olur. Bu proseduralar sırasında ultrasəs, tens, magnet, lazer və s. misal göstərmək olar. Bəs bu kömək eləmədikdə nə ortaya gəlir? Bəli, cərrahi müdaxilə, hamımızın bildiyimiz cərrahi müdaxilə diskin kəsilərək uzaqlaşdırılması, laminektomiya əməliyyatı və s. burada köməyə çatır. Ancaq biz qrup xəstələr vardır ki, bu qrup xəstələrdə cərrahi əməliyyata göstəriş yoxdur. Burada disk cırılması vardır, amma yetərincə burada həmin o yırtığın yerləşməsi, sıxması o dərəcədə deyil, amma ağrı verməyə artıq yetərlidir. Və yaxud cərrahi əməliyyata göstərişlər vardır ki, davamlı bir neçə ay bütün müalicələrə baxmayaraq keçməyən ağrılar, ayaqda davamlı keymələr, bir sıra çana orqanları funksiyalarının pozulması, bu göstərişlər yoxdursa nə etmək lazımdır? Və yaxud ikinci bir sual. Çox müxtəlif səbəblərdən xəstəyə cərrahi əməliyyat aparmaq mümkün olmadıqda, orqanizm imkan vermir. Və yaxud üçüncü bir sual, xəstəyə cərrahi əməliyyat da apardı və ağrıları yenə də var. Yəqin belə xəstələrə çox rast gəlmişsiniz, bir dəfə, iki dəfə əməliyyat olan xəstələr. Hətta bütün dünyada artıq məşhur olan yeni bir diaqnoz var, yeni bir xəstəlik adı var, buna deyirlər ki, əməliyyatdan sonraki bel ağrıları, ingiliscəsi bunu failed back surgery olaraq gedir, uğursuz bel əməliyyatı, amma biz buna uğursuz bel əməliyyat kim demirik. Mən hər zaman qeyd edirəm ki, bütün dünyada yaxşı neyrocərrahlar var, bizim ölkədə o cümlədən bu əməliyyatlar uğurlu keçir. Sadəcə bu əməliyyatların uğurluq faizi var. Bir sıra hallarda bunlardan sonra yenidən ağrılar başlaya bilər. Bu ağrıya səbəb əməliyyatdan sonraki çapıqlar ola bilər, əməliyyata yaxın bölgələrdəki patoloji dəyişiklər və s. Bu ayrıca bir mövzudur. Və belə durumda biz nə etməliyik? Bu xəstə ağrıya-ağrıya gəzməlidirmi? Deməli, tibb ortaya yeni bir üsul düşünüb qoymalıdır. Və bu üsul məhz müasir alqologiyanın ağrı təbabətinin ortaya qoyduğu radiofrekansla aparılan müalicə üsuludur. Üsulun mahiyyəti nədən ibarətdir? Burada bel ağrılarında bir sıra biz deməli üsullardan istifadə edə bilirik. Bu üsullar həm dəliklərə, birbaşa sinirlərin çıxdığı dəliklərə, foramenlərə müxtəlif inyeksiyaların olması, burada gördüyünüz kimi beldə olan patologiyalar, müxtəlif patologiyalarda giriş istiqamətlərimiz var.
Bundan başqa arxa köşk qanqulyonlarının konkret bu misalda fəqərə diski yırtıqlarında arxa köşk qanqulyonlarının stimulyasiyası puls RF-lə, impulslu RF-lə stimulyasiyası, buna neyromodulyasiya da deyirik biz. Bundan başqa biz faset oynaqlarda burada digər ağrılarda yanaşı olaraq bir radio frekansla denervasiya işləri görə bilərik. Amma konkret bu misalda bizə lazım olan transformasyon olaraq bəzi inyeksiyaların olması və həmin sıxılmış, zədələnmiş sinirin neyromodulyasiya yolu ilə fəaliyyətinin bərpa olması. Bu proses necə keçir? Bu prosesi nə şəkildə aparmaq olur? Qeyd edək burada gördüyünüz kimi burada ekranda magnetorezonans tomografi MRT şəkili görünür. Fəqərə diski yırtığının burada hər iki pozisiyalarda biz bunu görürük. Sinirin sıxılmasını sıxılmış sinir burada fərqləndirilmiş şəkildə göstərilmişdir. Bizim elektrod sinirə yaxınlaşmışdır gördüyünüz kimi. Bu bizim radiofrekans proseduru. Ümumiyyətlə prosesin mahiyyətini bilmək üçün radiofrekans haqqında qısaca məlumat verim ki, məhz bu sıxılmış sinirlərdə keçiricilik funksiyası pozulur və ağrının aparılmasını, ağrını hiss etdirən maddələrin axınına asan bir şərait yaradır. Həmin bu şəraitdə sinir getdikcə beynə artıq negativ informasiyalar verməyə başlayır və beyində də buna qarşı yaranan narahatçılıqlar həmin bu ağrı mexanizminin daha da dərinləşməsinə səbəb olur. Məhz bu radiofrekans üsulu ilə biz sinirin keçiriciliyini dəyişməyə nail oluruq və ağrını asanlaşdıran yox, ağrının qarşısını alan maddələrin ifrazı başlayır. Və foramenlən dəliklərdən sinir ətrafına yeritdiyimiz dərman maddələri isə bu sinirin ətrafındakı təzyiqi, sinirə olan sıxılmanı götürür. Və nəticədə sinirdən sıxılma götürüldü və orada olan maddələrin axınında bir dəyişiklik oldu və xəstədə qısa bir zamanda biz irəliləyişə sahib olur. Və proses necə baş verir, nə şəkildə aparılır? Burada biz foramendə olan təhlükəsiz nöqtələrə giririk. Bunun üçün biz istifadə edirik əsasən fluoroskopdan və ultrasəsin köməyindən. Ümumiyyətlə, fluoroskop imkan verir ki, bizə birbaşa həmin sinirin olduğu nahiyyə orientir əsasında daxil olaq. Və bundan başqa, bu proses təhlükəlidirmi, yoxsa yox? Əlbəttə ki, bu proses düzgün aparılarsa təhlükəsiz olur. Düzgün aparılması üçün bizim bir neçə qat kontrol üsullarımız var. Bunlardan biri, təbii ki, rentgendə biz fluoroskopla birbaşa hara getdiyimizi görürük, elektrodun hərəkətini izləyə bilirik. İkinci məsələ bizdə nədən ibarətdir? Biz stimulyatorla davamlı olaraq hərəki sinirlərə nə qədər yaxın olduğumuzu, hissi sinirlərdən nə qədər məsafədə olduğumuzu stimulyator bizə verir. Bu ikinci bir yoxlama üsuludur. Üçüncü bir yoxlama üsulunda biz kontrast maddədən istifadə edirik. Kontrast maddənin vurulması birbaşa sinir kökü boyu dərmanın yayılmasını şərtləndirir, göstərir və bundan əlavə həm də ki, biz görüntü olaraq da görürük ki, birbaşa biz burada damarlardan uzaqıq. Damarlardan uzaq olma prosesin olduqca təhlükəsiz şəkildə baş verməsinə imkan verir. Və bundan sonra test olaraq biz müəyyən dərman maddələri yeridib, həmin dərman maddələrinin təsirindən xəstənin ağrılarının azaldığını müşahidə edilir. Bu, onu göstərir ki, göstərilən yerə bizim təsirimiz artıq problemi həll edəcəkdir. Və burada gördüyünüz kimi biz ön planda və yan planda artıq foramenin içində olan elektrodumuzun şəkilini görürük. Bu, bizim klasik radiofrekans elektrodlardır. Bu şəkildə proses aparılır. Prosesin aparılması barədə qısaca deyim ki, proses ağrısız halda aparılır. Prosesdə narkoz istifadə olunmur, xəstə yatmır, heç bir kəsik yoxdur və bundan sonra xəstə klinikada cəmi bir saat nəzarətdə qaldıqdan sonra gündəlik həyatını davam edir. Və bu nə ilə üstündür bu prosesin olması, ağrısız, kəsiksiz, narkoksuz prosedurdan sonra pasiyentin heç bir deməli iş qabiliyyətini itirməməsi əlbəttə ki, həm iş günlərinin itməməsinə səbəb olur, həm xəstənin gündəlik həyatını normal şəkildə davam eləməsinə səbəb olur, həm də ki, komfortlu şəkildə bu problemlərdən azad olmasına gətirir çıxardır. Və bundan sonra xəstələr artıq rahat şəkildə həyatına davam edə bilir. Bu proses nə qədər kömək eləyə bilər? Əlbəttə ki, bu suallar hər kəsi maraqlandırdığından bu sualı biz qoyuruq. Bu tipli müalicələr çox uzun müddət bir dəfəlik də problemdən sizləri qutara bilər. Ancaq bundan sonra təbii ki, istəyir cərrahi əməliyyatdan sonra, istəyir bu müalicələrdən sonra, istəyir digər mütərəqqi üsullardan sonra xəstələrin mütləq bu ağrıları
yaradan səhəblərlə mübarizə aparması lazımdır. Bunlar nələrdir? Davamlı olaraq oturaq şəraitdə işləmək məsələləri, çalışmaq lazımdır ki, oturaq şəraitdə işləyən insanlar heç olmasa arada bir müəyyən fiziki hərəkətlər eləsinlər. Xüsusən yaxşı olar ki, bu hərəkətlər bel ağrılarına, onurğuya kömək edən hərəkətlər olsun. Davamlı olaraq ağır işdə olan insanların işinin doğru təşkili lazımdır ki, müəyyən müddətdə onlar istirahat edə bilsinlər. Davamlı olaraq küləkli şəraitdə olan insanlara mütləq doğru geyim lazımdır, doğru şəkildə o küləkdən qorunmaq lazımdır, bunlar lazımdır. Bundan əlavə məişət işləri ilə məşğul olan insanlara yükün doğru şəkildə qaldırılması məsələlərinə alışmaq lazımdır. Həkim məsləhəti ilə təbii ki, bunları eləmək lazımdır. Çünki yükü elə şəkildə, elə bucaq altında insan qaldıra bilər ki, deyək, bel fəqərlərinə düşən yük, məsəl üçün aparılan statistik bir göstəricini mən deyim, araşdırılan, tutaq ki, bir insan önə əyilərək 20 kilo yükü qaldırarsa, məhz 54-55 fəqərə arası diskə düşən təzyiq yarım tona qədər, 500 kiloya qədər olur. Təsəvvürləyiniz ki, 25 dəfə bu artmışdır. Əlbəttə ki, müəyyən yaşa qədər həmin beldəki fəqərə diski buna dözür, elastikliyi cavab verir buna. Amma müəyyən yaş keçdisə, orada hər hansı bir səbəbdən elastiklik biraz azalmışsa, bu yük çoxdursa və bucaq da doğru deyilsə, əlbəttə ki, bu yük artıq o fəqərə diskinə təsir edəcək, o dözməyəcək və cırılacaqdır. Bu cırılma isə birbaşa zihnə baskı yaradacaqdır. Ona görə bel ağrıları ilə bağlı dünyada hətta bəzi ölkələrdə bel ağrı məktəbləri başlayıb inkişaf eləməyə. Çünki insanlar birinci növbədə doğru maariflənməlidirlər, doğru məlumatlar almalıdırlar ki, bu proseslər baş verməsin. İkinci isə bu proses artıq baş vermiş də bu və ya digər səbəbdən bundan sonra necə etməli ki, həmin xəstəlik qayıtmasın, həmin ağrılar yaşanmasın. Çünki beldə biz bir fəqər arasında deyək ki, problemləri həll elədik. Amma biomexanikası pozulmuş onurğalarda digər fəqərlər də var, digər risklər də var. Burada da risklər ola bilər. Ona görə mənim tövsiyəm ondan ibarətdir ki, ümumiyyətlə maarifləndirici verilişlərə diqqətlə gələcəkdə də nəzər salmaq lazımdır və bundan əlavə həkimlərdən də çalışmaq lazımdır ki, bilavasitə bu sahədə deməli yetərincə informasiyası olan insanlardan, həkimlərdən düzgün informasiyaları almaq və normal gündəlik həyatımıza tətbiq eləmək lazımdır. Deyir, ən yaxşı müalicə xəstələnməməkdir. Birinci olaraq bu proseslə dost olaq, bu prosesin qarşısını alan bütün işləri görək. Əgər bunlar alınmadısa, biz Ankara Klinikası olaraq sizin xidmətinizdəyik. Burada bel ağrılarının həm olmaması üçün, həm baş vermiş də bunların müayinəsi və müalicəsi üçün bütün şəraitimiz var və bu günlərdə bu ağrıların müalicəsində dediyim kimi kəsiksiz, ağrısız, narkozsuz istifadə elədiyimiz ən mütərəqqi üsullardan biri radiofrekans üsulu vardır ki, bu üsulu biz dünyada tətbiq olunan ən aparıcı təcrübələri öyrənərək, ən aparıcı təcrübələri bölüşərək həyata keçiririk və bu günlərdə şükür ki, xəstələrimiz də bu işlərdən razıdır. Belə ağrıyanlar əgər varsa, bundan əziyyət çəkirsə, biz sizin xidmət Mətinizdəyik. 2009-cu ildən fəaliyyət göstərən Ankara Klinik insan sağlamlığını əsas tutaraq tibbin ən son nailiyyətlərini tədqiq etməklə keyfiyyətli, etibarlı və daha uyğun qiymətlərlə xidmət göstərmək məqsədi daşıyır. Terapiya, pediatriya, ginekologiya, urologiya, oftalmologiya, otolaringologiya, kardiologiya, nevrologiya, dermatologiya, endokrinologiya, vertebriologiya, stomatologiya, radiologiya, fizioterapiya, cərrahiyyə şöbələri və ağrı mərkəzi klinikanın əsasını təşkil edir. Klinikada mütəmadi olaraq münasib qiymətlərlə müxtəlif orqanların check-up proqramları və müayinəsi aparılır. Bax belə əziz tamaşaçılar. Sağlıq olsun verilişinin bugünkü buraxılışında da sizi maraqlandıran mövzular haqqında danışdıq. Çalışdıq ki, sizin üçün faydalı olaq. Sağ olun, sağlıqla qalın.